Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyx Hüslam Allah Şükür Paşazadə və ölkədəki digər dini konfensiyaların rəhbərləri Şuşa şəhərinə səfər çərçivəsində Şuşada yeni təməli qoyulmuş məscidin ərazisinə baş çəkiblər. Əraziyə baxış keçirib, xeyir dua verilib. Daha sonra Qazançı kilsəsini ziyarət ediblər. Ermənilər işğal dövründə kilsənin mənşəyini saxtalaşmağa, erməniləşdirməyə cəhd ediblər. Hazırda kilsə tarixi mənşəyinə uyğun təmir bərpa olunur. Din xadimləri Şuşanın Saatlı məscidində ziyarət namazı qılıb, dualar ediblər. Aşağı Göfər Ağa məscidi də ziyarət edilib, ibadət edilib, Quran oxunulub. Səfər çərçivəsində Şuşanın mərkəzi meydanında Üzeyir Hacıbəyli, Bülbül və Xurşudbanu Natəvanın güllələnmiş heykəllərinə baxıblar. Şuşa İcra Hakimiyyətinin binası barədə də məlumat verilib. Bildirilib ki, bina yenidən təmir olunacaq. Xüsusi nümayəndəlik və Şuşa Qoruq İdarəsi buraya köçürüləcək. Səfər iştirakçıları Cıdır düzünü gəzib, ətrafı seyr ediblər.